Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir iki mərtəbəli, dörd otaqlı kubiksalı həyət ev çəkib təqdim etməyə gəlmişik. Hal-hazırda evimizin həyətindəyik, belə bir evimizin həyəti var. Evimizin çöldən görünüşünü çəkib təqdim edirəm. İki mərtəbəli, dörd otaqlı kubiksalıdır. Qazı suyu işığı daimidir. Yerləşdiyi yer Xırdalanın hündür yerində yerləşir. Bu yerlərdə nəmişlik olmur. Həyətinə tanış olduq, indi qalxaq evimizin içərisinə doğru, evimizin içərisinə tanış edim sizi. Bura evimizin giriş hissəsidir. Burada sağ yerləşir evimizin qonaq otağı, belə bir geniş qonaq otağı var. Həqiqətən də qonaq otağı çox genişdir. Bütün otaqlarda kombi xətti çəkilib, gözəl zövqlə təmir olunub. Burada pilləkanın altında belə bir qardofka yığılıb. Bankı balan yığmaq üçün. Buraya bizim mətbəxidir. Mətbəxin də ölçüsü kifayət qədər genişdir. Tam təmirli səliqəlidir. Burada yerləşdiyimizin hamam tualeti, aksesuarlar quraşdırılıb. Birinci mərtəbəyə tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsindən ikinci mərtəbəyə tanış edim sizi. İkinci mərtəbədə yerləşir 3 otaq, 1 sanitar qovşalı. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə olan evimizin hamam tualetidir. İkinci mərtəbədə olan evimizin otaqlarından biri. Nəzərinizə çatdırım ki, şəhərə gedən marşrut evimizin yaxınlığından keçir. Burada isə yerləşir evimizin ikinci mərtəbədə olan ikinci otağı. Burada belə bir eyvanı da var, özəlliklə baxır. Burası evimizin ikinci mərtəbədə olan üçüncü otağıdır. Tam təmirlidir. Start və qiymət 75 min manatdır. Real müştəriyə təbii ki, indirim olunacaq. Evimiz kubiksalı evdir. Qazı suyu işığı daimidir. Dayanacağa yaxın bir ərazidə yerləşir. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.